Tərtər rayonunda koronavirus infeksiyasının rayon ərazisində yarada biləcəyi təhlükənin qarşısını alması məqsədi ilə kommunal xidmətləri gücləndirilmiş iş rejiminə keçib. Xidmətin əməkdaşları Nazirlər Kabineti yanında operativ qərargahın sərəncam və tövsiyələrinə uyğun olaraq Tərtər rayonunda dezinfeksiya tədbirlərinin həyata keçirilməsini gücləndirib. Mütəmadi olaraq şəhərin Heydər Əliyev, Elman Hüseynov, Nizami küçəsi, Ədalət Paşayev küçəsi və həmçinin Nicat İskəndərov prospektindəki binaların ümumi istifadə yerlərində, giriş blokları və pilləkən marşlarında, məişət tullantıların atıldığı konteyner meydançalarında, məhəllələrdə tibbi profilaktik və dezinfeksiya edici tədbirlər və əhali arasında maarifləndirmə işləri aparılır.